Bağa gələn Namiq Renatın hər gün yazdığı gündəliyini gizlicə oxuyor. Namiq, Renat bundan xəbər tutsa, heç də yaxşı olmayacaq. Temalar var ya. Gördüm də hamının arasını qarışdıran Aras. Yeni bir gün tam sərbəst. Tək öz yaşlarımı ağlamağını. Bugün yenə də göz yaşlarını ağlamağını gördüm. Onun və sanki ürəyim yerindən çıxacaqmış kimi dəlicəsinə məndə ağladım. Mən onun göz yaşlarını yox, hər mənə baxdıqca gözlərinin gülməyini istəyirəm. Çünki onu çox, mən sənə dəlicəsinə vurğunam və indi inan ki, inan artıq səni sevirəm Fatimə. Of, Fatoş, of. Mən bir gül idim açılmadan, budağımdan dərdilər. Yaşıl irən bu Fatmiyan. Hə? Yaşıl ikən dərib yarpaqlarımı əldən ələ verdilər. Qulaq asa. Çox keçmədən torpaqlara sərdilər. Atıma gülün suçu da. Ağla bülbül sənə xəzan yaraşır. Ağla könlüm sənə hicran yaraşır. Bundan sonra mənə heç nə yazma heç bax. Danışaq amma yazışmayaq. Sən Ramin'lə otaqda Renatın gündəliyini oxuyan Namiq, indi digər oğlanlar da başına yığıb gündəlikdəki başqa yazılar oxuyor. Saçlarına əllərini toxundurarkən belə gözlərim yaşarırdı. Hələ bilirsən, Fatoşda sənin kimi yanaqlar... Diyan! Yo, Fatoşda sənin kimi yanaqlarımı sıxırdı. Bugün eyni sənin kimi o da mənə dedi ki, səndə bəyəndiyim gözlərindir. Sadəcə bir şey var, sənin mənə göndərdiyin hədiyyə. Başqasına qismət oldu, deyən mənə. Mən ona göz bəbəyim kimi baxdım. Aha, tərləsə belə tərini sildim. Yorulsa belə narahat oldum. Ona ürəyimdəki ən gözəl yeri verdim. Məndən sevgi yox, dostluq istədi. Bilirsən nə etdiyim? Məni ən azından danışdırsın deyə sevgi ürəyində bastım. Və dostasına münasibətdə qalmağa baxmağa razılaşdım. İndi sualım sənədir. Bu nə əzabdır göndərirsən axı? Bu nə əzabdır çiyinlərimdə daşımağa gücüm, taqətim qalmayıb axı? Bilirsən nələrə dözərək gözlərimin önündə baş verənləri görə-görə dişlərimi sıxıb ürəyimə dərd çəkə-çəkə dözürəm. Of! Başqasına qismət oldu, başqasına, başqasına. O biləcədir. Yandığımdan nə edəcəyimi bilmirəm. Bugün getmək istədim burdan. Aha, həmin o getmək istədim. Amma iki şey məni saxladı. Nə Fatoşumu burdan qoyub gedə bilməzdim. Oye! Nə də gedib özümü zəif göstərə bilməzdim. Nəysə, az öncə ondan icazə aldım. Saçlarına toxundum. Ay, dədə gəl. Saçlarına toxundum. Sığal çəkdim. İnan ki, elə istədim ki, qucaqlayım onu. Möhkəm-möhkəm qucaqlayım. Çünki çox ehtiyacım var. Nəysə, ürəyim doludur. Yazsam vərəqlər, dəftərlər, səhifələr yetməz. Sadəcə o məni dostcasına istədi. Mənsə məcburam həyatımı istəklərimə viran edim. Bəl. Bye.